Yoxluğunun acısını ürəyimə həbs etdim. Bu yollara necə nifrət edirəm bir bilsən. 7 ay sənsiz. Bu sözləri aparıcı Vüsali Əlizadə bir müddət əvvəl avtomobil qəzasında həyatını dəyişən qardaşı Əli Hüseyn Əlizadə ilə bağlı paylaşımında yazıb. Hər gəlişimdə qarşılamağa çıxardın. Fəxrlə arxana düşüb gəlirdim. Qazandığın hörməti, uğuru, insanların sənə sevgisini, güvənini görüb ürəyim dağa dönürdü. 7 aydır burada bacını qarşılamırsan, ürəyimin dağı. Ömrünün ən gözəl çağlarını fəda etdim bu yollarda, bu dənizə. Sənsiz dünyam boşdur, ömrü yarım qalanım, deyə Vüsalə paylaşımını əlavə edib. Qeyd edək ki, Əli Hüseyn Əlizadə Dövlət Sərhəd Xidmətinin zabiti olub.